Meteorologiya xidmətinin məlumatına görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-qərb küləyi gündüz, şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 17-22, gündüz 30-35 dərəcə, isti atmosfer təzyiqi 762 mm civə, sunun nisbi rütubət isə 45-50% olacaq. Naxçıvanda da gün ərzində yağıntı gözlənilmir. Havanın temperaturu 19-21 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında da iyunun 4-də yağıntı ehtimalı yoxdur, lakin bəzi dağətəyə və dağlıq rayonlarda havanın yağıntılı olacağı, şimşək çağacağı, yağıntıların leysan xarakterli intensivləşəcəyi və dolu düşəcəyi bildirilir. Gecə və səhər duman olacaq, şərq küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 7-12 dərəcə isti, gündüz 15-20, bəzi yerlərdə isə 25 dərəcə isti olacaq. Bildirilib ki, Daşkəsən, Gədəbəy, Şərqi Zəngəzur, Qarabağ, Balakən, Şəki, Quba, Qusar, Dağlıq Şirvan və Naxçıvanda yağıntılar daha güclü olacaq. Bəzi çaylarda qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var. Ekologiya və Təbii Sərvətlər Nazirliyi gözlənilən qeyri-sabit hava ilə bağlı vətəndaşları ehtiyatlı olmağa və təhlükəsizlik qaydalarına əməl etməyə çağırır. Hər hansı bir ciddi təhlükə ilə üzləşdikdə 112 qaynar xəttə zəng edə bilərsiniz.